Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əli Kərimi'nin alim oğlu vəfat etdi. Tanınmış alim Paşa Kərimov vəfat edib. Azərbaycan Milli Elmlər Akademiyasından Baku Post AZ-a verilən xəbərə görə görkəmli filoloq, ədəbiyyat tariximizin tədqiqatçısı, mətinşünas, tərəqqi medallı alim Azərbaycan Yazıçılar Birliyinin üzvü Azərbaycan Milli Elmlər Akademiyasının Məhəmməd Füzuli adına Əl Yazmalar İnstitutunun direktor muavini Profesör Paşa Kərimov ömrünün 65. ilində vəfat edib. Allah rəhmət eləsin.